Bugün İlham Əliyev öz yırtıcı sifətini göstərdi. Məlum oldu ki, o insanlıqdan uzaqlaşıb. Bugün fəvvarələr meydanında baş tutan Qarabağ qazisi Salih Rüstəmli azadlıq aksiyasında saxlanılan Milli Şuranın üzvü Tofiq Yaqublu amansızcasına fiziki zorakılığa məruz qalıb. Tofiq Yaqublu əvvəlcə onu aksiya zamanı saxlayarkən döydüklərini, daha sonra 39-cu polis bölməsində, daha sonra isə yolda və sərbəst buraxmaq üçün apardıqları Qaradağ rayonunun ərazisində döydüklərini deyib. Deməli, Salih Rüstəmlinin qanunsuz həbsinə etiraz olaraq onu azadlıq tələb eləmək məqsədindən bugün saat 15-də Fəvvarələr meydanına dinç etiraz aksiyası təyin edilmişdir. Mən də bu saat 3-də gəlmişəm ora. Ora daxil olan kimi, yəqin gördünüz, orada jurnalistlər vaydı çəkirdilər. Qolumu vurdular, maşına saldılar, elə mindirəndə də, mindirənə qədər də bacardıqca vurdular zərbələr. Gətirdilər məni 39-cu polis bölməsinə. Sonra orada xeyli, yəni həmin aksiyadan tutulmuş insanlar var idi. Onlardan ayrılar məni ayrı bir otağa. Sonra söhbətlərdən başa düşdüm ki, band atildən ayrıca qrup gəlibdir mənimlə məşğul olmağa. Onlar gətirdilər məni, deməli, o oturduğum otaqdan çıxartdılar və məlum oldu ki, onlar da məni otaqdan çıxardanda polis bölməsində olan o tutulanları da kənarlaşdırdılar ki, onlar bölməsinə. Saldılar bir otağa, deməli, qollarımı, 19 oktyabrda olduğu kimi, qollarımı qandalladılar arxadan, başıma politilin torba keçirdilər və amansızcasına döyməyə başladılar. Mən də baxdım, ölürdüm də, nəfəs artıq. Bir təhər dişimlə torbanı biraz didən kimi eldim, nəfəs gəlsin, yapışırdı sifətim. Sifətimə nəfəs də, o da oksigen qalmamışdı, yəni bax belə bir vəziyyət idi. Sonra da elə də mən təxminən belə huşsuz bir vəziyyətim, yarım belə huşlu bir vəziyyət idim. Sürüb atdılar bir maşına, oturdular, qollarım qandallı. Bilməm, indi izi qalıb bu qalmıb, mən görmürəm nəsə. Və yol boyu deməli qandallar kəsir, üstündə oturublar kəsir və yol boyu da vura-vura. Gətirdilər, mən də bu maşınların səsindən zaten torba da başımda. Torba da başımda, amma onda torba belə aşağıdan nəfəs almaq olurdu, yəni sıxmamışdı. Amma polis bölməsində tam sıxmışlar belə. Mən elə bildim, boğub öldürəcəklər. Düzü, mən ölməyə hazır idim zərbi ilə, nə tapançı ilə, nə bilə, amma boğulub ölmək mənə biraz dəhşətli gəlirdi. Nəysə, yolun hiss elədim, maşın səsləri azaldı və hiss elədim, şəhərdən çıxıb harasa gedirik və yolun bir yerində saxladılar, torbanın başından çıxartdılar. Bu, belə deyək də, Səngəçala çatmamış bir, bax, belə bir ərazi olardı, aynı olaraq, çünki onda onlar şəkilimi çəkdilər və yol boyu da tələb edirlər ki, mən onların kamerasına deyim ya söz verim ki, daha mən bu müvazidən əl çəkirəm. O xəsarətlərimi və kiməsə göndərdilər və oradan da məlum oldu ki, deyirlər ki, azdır. Dedilər, yox, testdən keçmədi, yenə vurmaq lazımdır. Onlardan birinin adı Rəşad idi, Rəşad, çünki ona Rəşad deyirdilər. Çaşdılar sonra, at çəkmirdilər, sonra qandallar açanda, aça bilmədi, dedi Rəşad deyil, aç. Onu da bildim ki, adı Rəşaddır. Yer gəlmişlər, mülkü maşını idi, arxa nömrəsini çıxartmışlar, deyəcəm nədən bildim onu. Gətirdilər, mən indi belə orientiri tutmaq istəyirəm, ara maşın sirkələrində belə başımı qaldırdım, bir an içində belə qabağı görə bilirdim, özdə salondakı güzgünü də çevirmişlər, peşəkar idilər ki, oradan güzgüdən sürücünün üzünü görmüyüm də, bax belə, yəni mən birdən görə bilərəm, o içərdə salonun güzgüsü olar, arxa pəncərədən baxmaqdan ötürüm. Və mənə elə gəlir ki, Ələt qəsəbəsində o Salyana, o təzə aslara yoluna döndülər. Və xeyli gedəndən sonra mən indi bilə bilmirdim, baxdım ki, maşın 180 dərəcə çevrildi, orada hardasa da o yol üstü körpü keçizat var, bax orada fırladılar, orada düşürdülər maşından, torbanı çıxartdılar. Bax, onda gördüm ki, maşının nömrəsi yoxdur, yoxdur arxa şey. Və orada yenə amansızca döyməyə başladılar ki, yəni izlər çox qalsın, bax belə. O maşının əgər şeysə, mən də bilə-bilə qolumdakı qandal onun
arxa qanadını cızmalı olmalıdır. Belə çünki mən vuranda maşına yıxıldım, bir də dartanda belə cızıq səsi eşitdim, bəlkə də cızıldı, amma hər sürücünün adı Rəşad idi. Bax, orada yenə kifayət qədər, nə qədər amansızlar döyüblər, tələb ediblər ki, bir kəlmə deyilən ki, çəkilirəm bu yoldan. Yox, sonra yenə oradan torbanı keçiblər başıma, gəlmişik, bilmirəm harasa, sonra baxdım, hansısa maşınla danışırlar, bir maşın gəldi, bunlardan qabaqda dayandı, orada da bunlar maşından düşəndə biri qalmışdı, biraz görürdüm ki, qabaqda bir maşın var, nəsə danışdılar telefonla, nə bilim nə. Sonra Mitsubishi pick-up maşın gəldi, onu oturdular, məni ona keçirdilər. Yenə başında torba, sonra baxdım maşın yoldan çıxdı, magistral yoldan çıxdı. Kələkötür yolla gedir, bilməm, indi mənə uzun gəldi, bilməm nə qədər. Biz o yerdə çıxartdılar ki, baxdım çöldür, heç yerdə nə yaşayış məntəqəsi, nə elektrik dirəkləri, nə maşın, heç nə görünmür. Bax, belə bir yer, kollar, zatlar, belə bir yer var idi. Düşündüm, yəqin də öldürüb bura atacaqlar, nə bilim nə. Qandallar açamırdılar, işgəncə verirlər, o qandallar da oradan açarları açmırdı, nə bilim nə, nə qədər elərdilər, axır zülümlə, bəlkə bir yarım saatda birini bir təhər açdılar, sonra da o birisi açılmadı, açar əyilir, gedirlər, açar da qırılmaq üzrə, nəsə aça bilmirlər də, bax, peşəkarlıqları yoxdur da, bax, görsün belə. Ha, deməli, orada bir maraqlı episod da deyim, mənlə ağzım qurumuşdu, su istəyirdim, dedim su var mı, onlarda da bir plastik qab var idi, belə yarım litrlik su, onun dibində biraz var idi, onu içdim, sonra da kutuyu da götürüb cimə qoyuram, deyir, niyə qoyursan, deyirəm, zibilləmək olmaz axı, gülürlər, çatmır da o qara ki, yəni, mən çünki zibili heç vaxt yer atmıram, bax, taygada da olsam atmaram, mən onu gətirdim. Ha, oradan sonra xeyl orada yenə hədələr, belə pis olacaq, daha pis olacaq, qutarın, mən bizim möhtərəmimiz, prezidentimiz belə mənasız, səfi, səviyyəsiz söhbətlərdən sonra. Ha, bir də gətirdilər məni, düşürdülər, məlum oldu ki, bu ələt qəsəbəsidir, mən bilmirdim hara, düşürdülər, maşına fırıb getdilər, baxdım, işıq var, şey var, o sunun qutusunu, orada bir market var, Telman market idi, nə market idi, onu qabağında attım, soruşdum, bura aradım. Dedilər, ələt qəsəbəsi, bir nəfərdən telefon aldım, telefonundan istifadə elədim, Nigara zəng elədim, məsələni dedim. Bax belə, sonra da dostlar gəldilər, qarşıladılar və mən çıxdım, gəldim evə, bax bu qədər. Nağıl bundan ibarət, mübarizə davam. Heç nədən çəkinmək olmaz, Salih Rüstəmli azadlıq tələb eləməliyik. İnsan indi sabah 27-ci gün olacaq, bu çox faciəvi bir durumdur. Bir an dayanmaq olmaz, mübarizə getməlidir. Və mənə elə gəlir ki, bu mənim şəxsimlə bağlıdır. Ölkədəki vəziyyəti sübut eləyən çox ciddi hadisədir. Bütün başına gətirilən işgəncələr haqqında öz evində müsahibəsi zamanı danışan Tofiq Yaqublu, daha sonra ailəsinin çağırdığı təcili tibbi yardım maşını ilə həkim məsləhəti əsasında Respublika Neyrocərrahiyyə Xəstəxanasına aparılıb. Yok yok. Tutma.